Gülnaz Abdullazadə 1946-cı il sentyabrın 7-si Bakı şəhərində anadan olmuşdur. Bülbül adına orta ixtisas məktəbini və 1971-ci ildə Azərbaycan Dövlət Konservatoriyasını bitirmişdir. O, 1963-cü ildən elmi-pedagoji fəaliyyətə başlamışdır. 1976-cı ildə Lomonosov adına Moskva Dövlət Universitetinin aspiranturasına daxil olan Gülnaz Abdullazadə 1979-cu ildə təhsilini başa vurmuşdur. Həmin il fəlsəfə elmlər namizədi, 1990-cı ildə isə fəlsəfə elmləri doktorudur. Gülnaz Abdullazadənin elmi-pedagoji və ictimai fəaliyyəti ilə yanaşı, bəstəkar kimi də çoxlu əsərləri var. Bunlardan Azərbaycan xalq mövzusu əsasında 15 vokaliz, fortepiano üçün prelit və sanatina, fortepiano triosu, 3 hissəli simfoniya və başqa əsərlərini göstərmək olar. Hal-hazırda Professor Abdullazadə elmi işlər üzrə prorektordur.